Prezident seçkiləri azad, qanuna uyğun və şəffaf şəkildə keçirildi. Seçkilərdə yüksək fəallıq müşahidə olunurdu. Bu fikirlər beynəlxalq müşahidəçilərin prezident seçkilərində aparılan monitoringinin yekunlarına həsr olunan briefingdə səsləndirildi. Beynəlxalq müşahidəçilər Azərbaycanda keçirilən seçkilərdə böyük ruh yüksəkliyinin olduğunu müşahidə ediblər. Belə qənaətə gəldiyi ki, növbədən kənar prezident seçkiləri Azərbaycan konstitusiyasına tam uyğundur. MDB-nin baş katibi və təşkilatın müşahidə missiyasının rəhbəri Sergey Lebedev belə dedi. Bildirdi ki, seçkilər tam şəffaf və aktiv həyata keçirildi. Biz MDB dövlətləri olaraq həmişə Azərbaycana qarşı müsbət münasibət bəsləyirik. İşin aydın təşkili ilə yanaşı seçicilərin ruh yüksəkliyinə də diqqət yetirdik ki, bu da söhbətlərdə özünü bürüzə verirdi. Onlar Azərbaycanda baş verən dəyişikliklərdən seçkilərdə ürəkləri ilə iştiraklarından bəhs etdilər. Türkiyə Böyük Millət Məclisinin nümayəndə heyətinin rəhbəri Şamil Ayrım da bildirdi ki, prezident seçkilərində tam şəffaflıq müşahidə edilib. Nümayəndə heyəti seçki məntəqələrindəki şəxslərin çox məlumatlı olduğunu, seçki prosesində heç bir problemin yaşanmadığını müşahidə ediblər. Kəndi sohbətlərimizdə də tabii manzara o qədər hoş bir manzaraydı ki, insanlar bir bayram gibi çocuklarıyla, torunlarıyla oy kullanmaya geliyor. Sorduğumuzda biz bugün oy kullanmayacağız da ne zaman oy kullanacağız? Muzaffer komutana oy vermeyeceğiz de ne zaman vereceğiz? Bunu söylediler. Azərbaycanda seçkilər mədəni, şəffaf və ədalətli keçdi. Bunu isə Türkiyə Mərmərə Vəqfinin rəhbəri Akkan Suver dedi. Yurt dışında özellikle Avrupa ülkelerinde seçimlerde gözlemci olarak bulunmuş bir vakfın başkanıyım. Gerçekleşen seçimlerde Avrupa normlarının benzerini, aynısını veya daha değişik bir deyimle tıpkısını dün yaşadık. Şanxay Əməkdaşlıq Təşkilatının baş katibi Camil isə Azərbaycan tərəfindən beynəlxalq müşahidəçilərin dəvət edilməsini seçkilərin şəffaflığının və demokratikliyinin göstəricisi adlandırıb. Bu seçkilər ölkənin gələcəyi üçün mühüm əhəmiyyət kəsb edir. Şəxsən mənim üçün Azərbaycanda keçirilən tarixi seçkidə iştirak etmək böyük şərəf idi. Bizim missiyanın tərkibində Şanxay Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin qanunverici idarəçi orqanlarının nümayəndələri təmsil olunub. Angola parlamentinin nümayəndəsi Pedro de Moraes Neto'da seçkilərin azad, qanuna uyğun və şəffaf şəkildə keçirildiyini bildirdi və qeyd etdi ki, seçkilərdə yüksək fəallıq müşahidə olunub. Seçkiyə marağın bu qədər yüksək olması Azərbaycanda yaradılan vəziyyətlə əlaqəlidir. Bu da deməkdir ki, Azərbaycanda iqtisadi və sosial stabilliyi var. Bu da ölkə vətəndaşı üçün böyük şansdır və vətəndaşlar bunu yaxşı dəyərləndirirlər. Biz 15 seçki məntəqəsində daha çox yaşlı insanların səs verdiyini müşahidə etdik. Onlar arasında qadın seçicilər üstünlüyü təşkil edirdi. İslam Əməkdaşlıq Təşkilatı Parlament İttifaqının baş katibinin müavini Əli Əsgər Muhammadi Sicani də müşahidə apardıqları məntəqələrdə seçicilərin aktivliyinin bir mənalı şəkildə yüksək səviyyədə olduğunu bildirdi. Bu kampaniya işğaldan azad edilmiş ərazilərdə də keçirildi. Bildiyim qədər 26 məntəqə yaradılmışdı. Amma azad edilmiş ərazilərə getmək fürsətimiz olmadı. Buna baxmayaraq səs vermənin yüksək şəffaflıq şəraitində keçirildiyinə inanıram. İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Assambleyasının direktor müavini Salma Jovera da Azərbaycanda seçki prosesində heç bir problemin şahidi olmadıqlarını bildirdi. Seçkilər çox demokratik şəkildə həyata keçirildi və böyük ruh yüksəkliyi müşahidə etdik. Bu seçkilər ölkənin inkişafına töhfə verəcək. Bu əməkdaşlığı daha da genişləndirməklə ölkələrimiz regiondakı sülh və əminamanlığa böyük töhfə verə və aparıcı rol oynaya bilərlər. Asiya Parlament Assambleyasından olan müşahidəçilər də Azərbaycanda keçirilən prezident seçkilərinin təşkili və seçicilərin fəallığını yüksək qiymətləndirdi. Biz dünyanın bir çox yerlərində seçkilər izləyirik. Seçkilərin ən mühüm göstəricilərdən biri olan təhlükəsizlik baxımından biz Azərbaycanda seçkilərin dünyada ən yüksək səviyyədə keçirildiyinin, insanların fəal şəkildə səs verdiyinin şahidi olduq. Bu seçkilər bayram apavasında keçib. Xatırladaq ki, ötən gün Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərini 790 beynəlxalq müşahidəçi izləyib. Günəş Rızayeva, Fidan Səfər, Rafael Əliyev, Hafiz Əliyev, Space Xəbər.